İstidə kişilər kökəlir, qadınlar sarıxlayırlar. İsraildən olan tədqiqatçılar 3000 şəxsin nümunəsindən istifadə edərək müəyyən ediblər ki, isti yay günləri kişiləri daha çox yeməyə və kökəlməyə məcbur edir. Belə ki, məhz kişilərin qanında aclıq hormonu qrelinin səviyyəsində nəzərə çarpacaq dərəcədə artım olur və dəri toxumasındakı yağ hüceyrələrindən ifraz olunmur. Kişilər belə günlərdə orta hesabla 300 kalori daha çox yeyirlər. Elm adamları nəzəriyyəni siçanlar üzərində də sınaqdan keçirib və eyni nəticə alıblar. Məlum olub ki, qadın hormonu estrogen dəri hüceyrələrində DNT zədələnməsinin qarşısını alır ki, bu da qreleninin sərbəst ifrazına kömək edərək qadınları açgözlükdən qoruyur.